Keşle Futbol Klubu öz fəaliyyətini Şamaxad altında devam etdirir. Klubun yeni adla ilk karşılaşması Premier Liganın son qalibi Neftçiyə karşı olub. Flagmanın kibir hesabı ilə qalib gəldiyi oyun yeni tikilən Şamaxı şəhər stadionunda keçirilib. Ərazisində idman kompleksi və iki futbol meydançası olan stadionun azarkeş tutumu 2200 nəfərlikdir. Stadionun tikilməsi üçün lazım olan maliyyənin 87% UEFA, 13% isə AFA tərəfindən təmin edilib. Arenanın ərazisindəki idman kompleksində mini futbol meydançası, trenajör və güləş zalı mövcuddur. Ərazidəki iki futbol meydançası isə Şamaxı futbol məktəbinin təlimləri üçün nəzərdə tutulub. Bugünkü gündə Şamaxı şəhərində bu məktəb açılıqdır. Çox yaxşı da AFA'nın köməyinə çox sağ olsun ki, bu şərait yaradı Şamaxı şəhərinə belə məktəb açmaq. Bugünkü gündə çox uşaq gəlir və maraq da keçkidə daha da çox qalxır. İstəyərdim ki, çox rayonlarda belə şey eləsinlər ki, bugünkü gündə bilirik bizim uşaq futbolu biraz arxada qalır. Yəni, ona görə də fikirləşim daha çox rayonlarda belə məktəblər açsa daha da çox yaxşı olar. Gələcəkdə futbolçumuz daha da çox olar. Şamaxı bura gələndən sonra çox maraq qalxıbdır. Hamı futbola gəlmək istəyir və hələ öz uşağını gətirmək istəyir futbola yazdırmaq. Bugün biz heç kimi atqaz vermirik, hamısını dəvət edirik, gəlsinlər məşq eləsin. Maraq çox qalxıbdır. Özümüz də bilirik də rayon futbolu ayrıdır. Bir futbolçu stadionda boş tribunada oynayanda çox fərqlidir. Bütün oyunçular məncə istəyərdi ki, hansı meydançı olur olsun, oynayanda tribuna dolu olsun. UEFA'nın ikinci kateqoriyalı sertifikatına malik olacaq stadionda beynəlxalq oyunların keçirilməsi üçün də bütün imkanlar var. Avrokubokların birinci, ikinci və üçüncü təsfat mərhələsinin maçları, həmçinin milli komandadan başqa bütün yaş qruplarına aid seçmə kollektivlərin görüşləri də burada reallaşa bilər. Stadionda bir tribunanın olmasına baxmayaraq, zəruri halda yeni tribunalar inşa etmək mümkündür.